Tərtərdə uğurlu gedən şəxslər saxlanılıb. Rayonun Narlı qəsəbəsində yaşayan Anar Aslanov rayon polis şöbəsinə müraciət edərək, ona məxsus olan xırda buynuzlu heyvanların həyat yanı sahədə naməlum şəxslər tərəfindən uğurlandığını bildirib. Şikayət əsasında rayon polis şöbəsində faktla bağlı cinayət işi başlanıb. Tərtər rayon polis şöbəsinin istək qrupunun müstəntiqi polis mayoru Qabil Paşayev. Tərtər rayon sakini Anar Aslanov 19 sentyabr 2019-cu il tarixdə rayon polis şöbəsinə ərizə ilə müraciət edərək həyətiyanı sahəsindən ona məxsus xırda buynuzlu heyvanın uğurlanması barədə məlumat vermişdir. Həmin faktla əlaqədar araşdırma zamanı müəyyən edilmişdir ki, qeyd olunan cinayət hadisəsini Tərtər rayon sakinləri Elnur Süleymanov, Kənan Sadıqov və Rafael Həsənov Qabaqcadan əl vurub qrup şəkildə həmin cinayəti törətmişlər. Hal-hazırda həmin fakta görə tərəfimizdən araşdırma aparılır. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat tədbirləri nəticəsində müəyyən edilib ki, uğurlu hadisəsi törədən şəxslər rayon sakinləri Elnur Süleyman, Kənan Sadıqov, Rafael Həsənovdur. Həmin şəxslər tutularaq istintaqa cəlb olunub. Zəruri istintaq tədbirləri davam etdirilir. Tərtər rayonunun Mamırlı kənd sakinindən küllü miqdarda marixuana aşkar edilərək götürülüb. Rayon polis şöbəsi əməkdaşlarının əldə edilmiş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən rayon sakini Əli Hüseynoğlu Həsənov saxlanılıb. Tərtər rayon polis şöbəsi istintaq qrupunun müstəntiqi polis mayoru Qabil Paşayev. 27 sentyabr 2019-cu tarixdə Tərtər rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində rayon Mamır kənd sakini Əli Həsənovun icarə əsasında işlətdiyi çayxanaya, o cümlədən həyətiyanı sahəsində həyətiyanı sahəsində olan tikilərə baxış keçirən zaman ümumilikdə 1 kiloqram 400 qram narkotik vasitə hesab olunan qurutulmuş marixuana aşkarına götürmüşdür. Hal-hazırda həmin fakta görə rayon polis şöbəsi istintaq qrupuna cinayət məcəlləsinin bu maddəsi ilə cinayət işi başlanaraq istintaq aparılır. Onun işlədiyi çayxanaya və yaşadığı evə baxış keçirilən zaman ümumilikdə 1 kiloqram 400 qram narkotik vasitə olan qurudulmuş marixuana aşkar edilərək götürülüb. Faktla bağlı araşdırma aparılır. Şamxal Adıgözəlov, Hidayət Əhmədov, Ümid TV, Tərtər.